Dövlət Təhlükəsizlik Xidmətinin Heydər Əliyev adına akademiyasının yaranmasının 25 illik yubileyi qeyd olunub. Öncə ümummilli lider Heydər Əliyevin və şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad olunub, dövlət himni səsləndirilib. Sonra akademiyanın 25 illiyinə həsr edilmiş video çarx nümayiş etdirilib. Dövlət Təhlükəsizlik Xidmətinin rəis general polkovnik Əli Nağıyev bildirib ki, akademiya 1998-ci il dekabrın 1-də Ulu Öndər Heydər Əliyevin müvafiq sərəncamı ilə xüsusi xidmət orqanları üçün Ali təhsilli kadrların hazırlanması məqsədilə yaradılıb və bu mühüm hadisədir. Əli Nağıyev akademiyanın maddi-texniki bazasının təkmilləşdirilməsi, təhsilin müasir tələblərə uyğun şəkildə təşkil edilməsi, çağdaş texnoloji yenilikləri uğurla tətbiq etməklə tədris prosesinin səviyyəsinin yüksəldilməsi yönümündə görülən işlər barədə məlumat verib.